Bakıda evli qadından şantajla pul tələb etməkdə təqsirləndirilən Aslan Əzizovun cinayət üzrə məhkəmə prosesi başa çatıb. Teleqraf.com xəbər verir ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcidovun sədrliyi ilə başlanan prosesdə hökm oxunub. Aslan Əzizov 8 il azadlıqdan məhrum edilib. İddiama görə Aslan Əzizov şərti adı Sevinç Əliyeva olan qadını şantaj edərək pul tələb edib. Aslan Sevinç ilə sosial şəbəkədə tanış olub. Aralarında isti münasibət yaranan şəxslər bir-birlərinə intim şəkillərini göndəriblər. Bir müddət keçəndən sonra Aslan Sevinci şantaj edib, onun intim şəkillərini sosial şəbəkədə yayacağı və qadını biabır edəcəyi ilə hədələyib. Aslan Əzizov bu şəkilləri yaymamaq üçün qadından ümumilikdə $4000 pul tələb edib. Qadın tələb olunan pulu ona verib. Daha sonra Sevinç Əliyeva hüquq mühafizə orqanlarına müraciət edib. Keçirilən əməliyyat zamanı Aslan Əzizov həbs edilib. Cinayət işi üzrə ifadə verən Aslan Əzizov özünü təqsirli bilib. Məhkəmədə məlum olub ki, zərər çəkmiş qadın evlidir, 2 uşaq anasıdır. Sevinç Əliyevanın ifadəsinə görə həyat yoldaşı ilə boşanmaq üzrədir. İstintaq orqanı tərəfindən Aslan Əzizovun barəsində Cinayət Məcəlləsinin 182.2.4-cü maddəsi ilə ittiham elan edilib.